Zaqatalada həyat davam edir. Çox gözəl bir gündür. İsti, günəşli, elə deyil Rahil? Bəli. Hara gəlmişik? Gözəl Zaqatalanın qəsəbəmiz Əliyabad qəsəbəsi. Əliyabad. İngiloylar Bəli, yaşayır. İngiloylar və Əliyabad qəsəbəsinə bizim gəlmiş. gözəl müğənnimiz, dostumuz Zabilin öz qəsəbəsinə. Bəli. Ana ata yurduna. Amma maraqlı ki, burada da çox gözəl bir ab-hava var, canlanma var. Amma məsələ girməmişdən öncə baxıram kənd cəmaatı, sakinləri, ağsaqqalları, çay, nərtaxta, domino. Bir-bir şey yaxınlaşaq da olar mı? Salam əleyk. Sabahın xeyir olsun. Necəsiniz? Gününüz uğurlu olsun. Bu Əliyabad qəsəbəsinin gözəl ziyalıları, sakinləri, ağsaqqalları. Necədir həyat? Hər şey yaxşıdırmı? Adınız nə oldu? Əliyev şükür Vulkan oldu. Övladınız var da, nəvə mi? Neçə övlad, neçə nəvəniz var? 8. Allah sağ olasın. Şəhərdə qohumlar varmı? Bakıda yaşayan bir qohum. Bakıda her yeri var. Harda? Məsələn, Bakıdan başqa hansı rayonda, hansı ölkədə? Rusiyada. Demək ki, tamama göndərəsiniz. Tamam, olar. Salam olur hamısına. Sizin bu qəsəbədə bir yaxşı oxuyan var da. Biliyorum, Siz bizim Zabili. qohum. Bizim Qohumdur. Ha. Necə qohum? Yaxın qohumlu, uzaq qohum? Yakın qohum. Deyir, uzaq qohumdan yaxın Yok, qohum bu olur. hele değil. Qohum da yəni. Çok, çok yakın. Evet. Səsi necədir bəs? Ha, sessiz. Bomba. Bomba. Bomba olmasın da partlayar. Ses, onun da sözü yoktur. Və Rahil necə? Rahil də tanırsan, Zaqatalanın gənc müğənnisi. Qara qız oxumasını oxuyan. Bax bu kim? Tanımırsınız? Amma inşallah efirədə görürüz. İnşallah görürük. İnşallah görürük. Gənclərə nə məsəl görürsünüz? Bir ağsaqqal kimi. Gençlere ne mesaj görürük? Yaxşı olsunlar, bir için qulaq olsunlar, bir için başa düşsünlər. Bizim qazimiz var. Elə? Bəli. Onu da bir zəhmət olmasa bir çəkək. Ola, nə olmasın. Bu yaxınlaşaq. Sağ olun. Çox sağ olun. Salam Melek. Bizim qazimiz, değerli qazimiz. Necəsiz? Nə var nə yox? Çox sağ olun. Qəsəbəniz gözəl bir qəsəbədir. Bəli, çox Şəhər kimi gözəl. gözəl, abadlaşan. Adınızı bilmək istəyər. Olar mı? İbrahimov Veysel. Qarabağ qazisiyəm. Birinci. Birinci Qarabağ qazisiyəm. Allah sizə ömür versin. Sağlam həyat arzulayıram. Və təbii ki, bir Azərbaycan olaraq biz də siz kimi gözəl insanlarla hər zaman dəstəkləyirik, sevirik və qürur duyuruq ki, belə igidlərimiz var. Çox sağ Hər şey yaxşıdırmı? Yaxşıdır, hər şey. Şükür Allah. Evli olarsınız. Nəvə olar 100%. Var, şükür Allah. Neçə nəvə var? 7 dənə. Deyir, övladdan da şirindir nəvə. Düzdürmü? Bəli. İndi nəvələr izləyir. Qohum əqrəbə varmı şəhərdə, qıraqda, bucaqda? Böyle? Hər yerdə var. Amerikadan başda hər yerdə var. Bir qızım Amerikada yaşayır. Ay maşallah. Burada bəlkə Amerikaya bir salam göndərək. Göndərək də göndərək. Mən yox, siz göndərin. Ha. Nəylə, Ramazan, sizə çoxlu salamlar deyirəm. Adəm, Rana, Süleyman, nəvələrimdir. Onlara çoxlu salamlar göndərirəm. Allah nə bütün nəvələri sağ olasın. Bəli, bütün nəvələrə Rahil otur da siz də niyə belə ayaqsınız? hamısına, bütün qürbətdə olanlara hamısına salamlar deyirəm. Səhər sizə bir manatdır. Qoyaq bura. Kiminsə puludur. O çay puludur bura. Qoymuşuq çay puludur. Çay puludur qoymuşuq. Bizcə bu kənddə ab-hava yaxşıdır. Hər kəs öz işində, gücündə. Hə, bizim kənd çox yaxşı kənddir, gözəl kənddir. Şəhər tipli bir kənddir. Hə, bəli, qəsəbədir, qəsəbədir, bəli. Böyük bir qəsəbədir. Hə, böyük. Çoxlu sakini var. Kəndin hər şeyi var. Aptekindən tutma, bütün Bəli, hər şey var. marketləri, Bazarları var, marketləri var. Şəhərdir. Dörd dənə məktəb var, dörd məktəb, üç Hə, bağça böyük var. məktəbdir. Necə oxuyurlar? Bax, Rahili tanıyırsan yalnız Zaqatalan bir gənc bunlar bizim- mühəndisi. Zabil. Toylar krallarıdır bunlar. Çox yaxşıdırlar. Çox yaxşı, gözəl toylar aparırlar. Hə, yaxşı. Bəyənirsiniz. Hə, çox bəyənirəm. Görsən, bu da sizin bir gözəl bir insanın şəxsi fikri. Bəli, bəli. Və inanıram ki, daha da yaxşı oxuyacaqlar. Yəni gəncdirlər. İnşallah. İnşallah veriliş əsnasında oxuyacağam bu kişilərə yazdığım o aslanlar mahnısını. İnşallah. Yenilməz aslanlar var bu kişilər. Canavarlara aiddir də, canavar bizim. Yenilməz aslanlar bu kişilər. Minnətdarıq. Səmimi Sağ söhbət olun, siz də yaratdıq. gəlib bizlərə yad eləməyə, bizləri yavru soruşmağa,
soruşmaqdan ötürü çox sağ olun, çox var olun. Tanış oldunuz. Bəli, tanış olduk. Tanıdıq sizi. Bizləri Tək biz yox, bütün dünya tanıdı. Biz də təşəkkür edirik. Yəni Minnətdarıq, Ağsaqqalın bəli. demək istədiyi söz odur ki, həmişə gəlirsiniz, maraqlanırsınız, çəkirsiniz, xalqa Ged olmaz. tanıdırsınız. çox sağ olun. Var olun. çox- Zaqatala da Azərbaycan bir bölgəsi, bir diyarıdır. Bizim üçün maraqlıdır. Gəzməli, görməli bir yerlərdən biridir, diyarlardan biridir. Daha çox gəlsəniz daha da yaxşı olar. Tez gəlsəniz daha yaxşı Yəqin ki, daha Qonaqpərvər. Yəqin ki, Kim olsa bu bugün gündən gəlirəm. sonra yenə gələrdik 8-dən bu yana inşallah. ayaq açandır, hər il gəlirəm. Görüşümüz mütəmadidir bu dostların sayəsində. İnşallah yenə də İnşallah, görüşərik. inşallah yenə Sizə görüşərik. uğurlar, gözəl, sağlam həyat Sağ arzulayırıq. ol, sağ ol. Sizlərə uğurlar, çoxlu, işlərində müvəffəqlər olsun. Bu da gözəl bir insanın bir səmimi fikridir və təbii ki Zabilin yaşadığı yurtda, gözəl bir qəsəbədə və təbii ki bu qəsəbənin sakinləri də özləri üçün yaşayırlar, gözəl bir həyat davam edir. Və amma burada bir dənə məscid var da, yəni çox böyük məsciddir. Qəsəbənin Ən böyük məscid. tarixi abidədir. Abidədir. Mən arzu edirəm ki, ümumiyyətlə bütün dünyada hər kəs xoşbəxt, firavan, sülh yaşasın, ölkəmiz həmişə yaşasın, ölkəmizə xalqımız həmişə yaşayaraq yaratsın. Biz elə həmişə birinci olaq, Azərbaycan sevilsin və seçilsin. Və Ulu Tanrı ordumuzu və xalqımızı qorusun. Və məscidə daxil olaq.